Kənd xilas edici və yanğın söndürən adı ilə məktəblər arasında keçirilən yarışlar onların bu sahəyə marağını artırır. Bunu El Televiziyasının əməkdaşının sualını cavablandıran Fövqəladə Hallar Nazirliyinin idarə rəisi Məhbubə Mustafayeva bildirib. O deyib ki, yarışlarda iştirak edən bir qisim şagirdlər sonralar bu sahə ilə bağlı təhsil ocaqlarına üst tuturlar. Ki, bu yarışda iştirak edən uşaqların çoxusu həmişə sədası bizim akademiyadan gəlir. Çoxusu bizim akademiyanın məzunlarıdır. Mən hətta Cənub Regionalda olanda da uşaqlar soruşur, deyilər ki, yardımlının komandasından iki nəfər bizim akademiyadır. Bizim akademiyaya gedəndə mənə salam verən uşaqları görürəm ki, bu yarışlarda iştirak edən uşaqlardır. Doğrudan da bu yarışın bu uşaqlara çox böyük təsiri olur.